esas kosmik ses, kosmik ifa. Yani bu sese kulağı astıkça. Can, çok sağ ol. Maşallah. Samra xanım, mənə görən ki, başta tərifləmə. Ehtiyac yoxdur, ehtiyac yoxdur. Yox, məni doğrudan da, yəni o içdən o qədər məni çox istəyir, həqiqətən. Deyirəm, bacı, eynən fikri mən, hər də mən Samra xanıma deyirəm ki, Samra xanım, sizin bayaqki sözlərinizə bir, bəlkə, nə bilim, fikir kimi bildirirəm ki, Samra xanım deyirəm, sənin sənətin Azərbaycanda, estradada, popunda o qədər böyük yerdədir ki, amma Samira xanımın təbiəti, onun düşüncəsi, onun baxışı, o pop oxuyanı olsa da, amma onun dünya baxışı, təmiz, yəni mən bu dünyada bir şov göstərim, insanları sevsin məni, bugün mən ulduz kimi çıxım və sönüm, elə bir də fikirdə xanım deyil. Biz illərlə Samira xanımı tanıyırıq, mən isə onu bir 13 ildə artıq tanıyıram, yaxından dost kimi. Samira xanımı hələ mən bir dəfə fikrində dəyişkənliyi görmədim, bəlkə. Yəni, kiməsə qoşulum, bəlkə kimisə ardıcan gedir və kimisə mən də bu cür nə eləyim. Yəni, insan olmaq bu deməkdir. Şov sözü göstərməkdir mənə ingilisində. Biz səsimizi göstəririk, biz sənətimizi göstəririk. Yəni, müəyyən bir səhnəcilər də bu. Yəni, bu libastır, paltardır, qeyimdir. Onlar, valla, onlar boyağı bir şeylərdir bu dünya üçün. Bizi sevən zəhmət olmasa, bizi belə sevsin. Baxın, yox. Siz ifa elədiyiniz anda əlinizin jestikulyasiyası var idi. Bu da bir artistizmdir. Yəni, bilmirəm, içdən gəlib, daha sonradan bunu haradansa götürürsünüz. Mən heç rəqsi falan heç öyrənməmişəm də, əlbəttə içdən gələn bir şey. Bu içdən gələndir, jestikulyasiya da bu deyil, şovunun bir növüdür. Şov o demək deyil ki, burada rəqqaslar olmalıdır. Yox, mən şovunu başqa nəzərdən tutum. Yox, mən sizə demirəm, mən insanları deyirəm ki, bəzən şov biznes deyəndə, hamı deyir, yox, yox, şov biznes, yox. Şov göstərib, göstərdiyindən də daha sonra hansısa bir maddiyyatı əldə edirsənsə, bu olur şov biznes. Yəni, burada istənilən sahənin adamı nəsə göstər, pul qazansa şov biznesidir. Fərqanə xanımın da şovusu səsidir. Mükəmməl olan bir səsidir. Radioda gedən səs, məsələn, radio vardır. Radioda nədir? Qulaqdır. Qulaq eşidir, ürəkdən oxuyubsa, yəni ürək bura, bir də bura vəhdət təşkil eləyirsə, yəni o dərhal qəbul olmaqdadır. Amma bir şey deyim də, Cavid, indi bir balaca. O, mənə elə gəlir ki, o artıq hərəkətlərdir, o jestlardır. Deyirəm də, jestikulyasiya dedi. Siz özünüz danışırsınız jestlarla, əl belə filan. O, normal bir şeydir. Bizim həyatımız, ümumiyyətlə, o bir kung-fu filmi var. Karate Patsan Malçik, Will Smith'in oğlu çəkib. Orada Jackie Chan deyir, bizim bütün həyatda elədiyimiz hər şey hərəkət kung-fudur, yəni. Bizə elə gəlir ki, hə, biz oturum, amma hər bir şey düşüncəmiz, hərəkətlərimiz, yürüyüşümüz, hər bir, yəni, jestlardır. Jestlardır, amma insan var ki, insanlar var ki, ifaçılar var ki, onları gətirib qoyursan, diyanır, elə orduca oxuyur. Yəni, mimikada dəyişiklik yoxdur, yəni, mahnı bəlkə də hiss eləmirlər, o da ola bilər. O da yəqin burada. Burada. Ümumiyyətlə, mən xarici səhnəyə götürəndə mənim düşüncəmə görə, onlar doğrudan da çox böyük əziyyətlər çəkirlər. Yemirlər, içmirlər, idmanlarıyla, rəqslərinə məşğullar. Ona bəlkə də çox adam dözə bilməz. Amma bizim şovumuz, belə deyək də, hələ o səviyyəyə çatmayıb ki, deyək. Mən belə düşünürəm, yəni bizdə o cür nə idman kimi həm idman eləsin, yəni hərəkət eləsin, həm oxusunlar canlı-canlı. İdman, deyək. İdmançı. Samira xanım, bilirsiniz, onun... Kickboksdan məşğul idi, səhv etmirəmsə. Samira xanım, mən efirdə çox görmüşəm. Mən belə dedim, Samira xanım, bu həmən siz Samira xanımınız. Necə o hərəkətdə edirsiniz? O qədər səhniyə yaraşıq verir, o qədər səhniyə doğrudan, bax, şov da bu cür olmalı, yəni ürəkdən gələn cürdə. O böyük istedad, fitri istedadda həqiqətən. Prosa Samira xanım, mən belə düşünürəm ki, bunun xanımın özünə görə, özünə çox böyük dəyər lazımdır, həqiqətən. Lazım deyilsin, sosial şəbəkələrdə məşhur olma. Xanımın çox böyük doğrudan səsi, sənəti var. Şəxsən mən onu çox böyük dəyərləndirir və çox böyük qiymət verirəm.